defa cavan adam olmayarak öz dilində sərbəst çox gözəl danışır, amma ondan başqa Rus, İngiliz, Fransız dilləri mükəmməl bilir və mən şəxsən fəxrlə görürəm ki, xaricdən gələn qonaqlar onlarla İngiliscə, ya Rusçə, ya Fransızca danışanda mən sevinirəm ki, Azərbaycanın belə prezidenti var. Və sizə deyim ki, çox maraqlı bir fakt var, bəlkə heç onu sizin müəllimləriniz də bilmir, yəni onu təzə bu bir faktdır, onu təzə mənə danışırlar. Amerikada Kongres kitabxanası var, onlar baxırlar nə qədər kitab lazımdır çap eləmək ki, bütün hamısını, ətrafını hamısını eləsin. Yəni kosmosdan tutmuş, kimiyəcən, riyazətəcən, yəni hamısını başa düşdürüz. Və onlar sayıblar bunu kompüterdə və qərara gəliblər ki, millətin 80 min kitabı olmalı. 80 min kitab yazmaq üçün dəstək. Ora ən azı 300-400 min müəllim və 300-400 min tərcüməçi lazımdır. Yəni, hər millətin 80 min dəstəyi olmalıdır. Və qərara gəlirlər, çox faciə bir qərardır, amma belədir. Onlar qərara gəlirlər ki, millət 10 milyon, 15 milyon, 20 milyon, 50 milyona can olan millət heç vaxt bu kitabları çap eləyə bilməz. 80 min kitabı tərcümə edib öz dilinə buraxa bilməz. Ona görə ki, dil belə peşəkar adamlar tapmayacaq öz dilində. Dil belə peşəkar müəllim, peşəkar tərcüməçi tapmayacaq. Bu nə deməkdir? Bu demək deyil ki, biz indi oxumayaq, biz indi öz dilimizdə dərs deməyək, keçirməyək. Bu deməkdir ki, mütləq və mütləq 21-ci əsrdə biz xarici dilləri də bilməliyik. Mən həmişə deyirəm, yaxşı, istəmirsiniz siz ingilis dilini öyrənmək, istəmirsiniz siz rus dilini öyrənmək, başa düşürəm, türk dilini öyrənir heç olmasa. Türk dilində 100-150 milyon adam danışır, yalnız Türkiyədə yox, Albaniyada, Yunanistanda da, Almaniyada da nə qədər adam var, bu bizdə də türk dilini, heç olmasa bunu bilsəm, heç nə bilməyəndə çox çətin olur. Ona görə ki, təbii ki, Azərbaycanda biz kosmosla bağlı, ya astrofizika ilə bağlı, ya uğursuz sahələrlə bağlı bütün bu kitabları biz hamısını 8 min tələdiyyələ dəstik. Biz onun hamısını köçürdə bilirik. Neyin ki biz uğursuz millətlərdə, bizim qonşu millətlərimizdə belə. Ona görə bu baxımdan ən azı bizim uşaqlarımız bu xarici dili bilməlidir. Açığı deyim ki, internetdə biz kim işləyirsə internetdə bilir ki, orada ən azı heç olmasa biraz ingilis dilini bilmək lazımdır ki, internetdə işləsin. Düzdür, indi Azərbaycan dilində daha çox saytlar var, daha çox faylar var, amma onu hamısını oxumaq üçün Google sisteminə ya Yahoo sisteminə onu yaxşı olardı ki, ingilis dilini bilsinlər. Heç olmasa bilməyəndə 3, 4, 5 dil var ki, obrisi dillərdə də axtarıb orada araşdırıb tapa bilsinlər. Fransız dili, ya Rus dili, ya Alman dili, ya İspan dili. Bilirsiniz, mən yazıcı kimi sizə deyə bilərəm, dünyada 200-dən çox dövlət var və 5000 dil var rəsmi. Amma yazıcı, əgər bəzi bu 5000-dən 4000 dillərdə səslənsə də, onu tanımırlar, onu oxumurlar. Ona görə yox ki, bu kiçik bir millətdir. Çində 1 milyard yarım adam yaşayır. Amma Çin dilində kitabları çıxanda onu belə tanımırlar dünyada. Neyin ki, bəzi 4-5 rus kanalı deyirlər literatura veçistik, yəni evrocentrikli, evrocentrikli dillər, yəni Avropalı dillər, yəni mədəniyyətlə, dünya ədəbiyyətlə bağlı. Bu nə dillərdir? Bu, təbii ki, ingilis, fransız, ispan, alman, rus, ərəb dilləridir. Niyə görə mən bunu deyirəm? Bax, mənim şəxsi dostum,